أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين خالق خلائق الأجمعين الأول الآخر والظاهر الباطن والحي الذي لا يموت ثم الصلاة والسلام على البشير النذير والسراج المنير الطهر الطاهر المنصور المؤيد أبي القاسم محمد اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين فلعنة الله على أعدائهم ومنكر فضائلهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد قال الحكيم في كتابه محكم الكريم بسم الله الرحمن الرحيم إنما وليكم الله ورسوله والذين آمنوا الذين يقيمون الصلاة ويؤتون الزكاة وهم راكعون صدق الله العلي العظيم وقال رسول الله صلى الله عليه وآله وسلم من كنت مولاه فعلي مولاه اللهم والي من والاه وعادي من عاداه وانصر من نصره واخذل من خذله وأعن من أعانه صدق رسوله مختار النبي الكريم والسلام عليكم ورحمة الله وبركاته. Əziz və dəyərli möminlər, həm cümə günü münasibəti ilə, həm də müttəqilərin imamı Əliyyəl Mürtəza əleyhissalamın Mövlud-u Şərifi münasibəti ilə sizin hər birinizi təbrik edir. Uca Allahı and verirəm Əhl-i Beytin həqqinə bizi dünyada Əli övladı Əlinin məhəbbətindən, axirətdə isə onların şəfaətindən binəsib etməsin. İnşallah bugün həmi cümə söhbətimizi o həzrətin haqqında eləyəcək, həm də axşam qeyd elədiyimiz kimi məclisimizi yenə də o həzrətin fəzilətlərindən danışacağıq. Cümə söhbətini fikirləşdim ki, bəzi şübhələrə cavab olaraq söyləyək. Maraqlananlar bizim hədis-i şəriflərdə müqəddəs şəhərlərin tarixi adlı kitabımıza baxa bilərlər. Biz orada Nəcəf şəhərinin tarixini yazarkən müttəqilərin imamının həyatına, Qur'an və sünnədəki fəzilətlərinə geniş yer vermiş və Bəni Ümeyyə tərəfindən o həzrətə atılmış bəzi böhtanlara, o cümlədən müsəlmanlar arasında yaradılmış bəzi şübhələrə cavablar vermişik. Düşünürəm ki, daim biz bu mövzulara qayıtmalıyıq. Nəyə görə? Birincisi ona görə ki, baxın, əgər Əli əleyhissalam Cəməldə, Suffeyində, Nəhrivanda müəyyən qüvvələrlə, məhdud qüvvələrlə, məhdud bir məkanda döyüşürdüsə, müasir dövrdə o məkan da genişlənib, o say da genişlənib. Çünki sosial şəbəkə var, hərə əlinə bir telefonu alıb, işi peşəsi Əli övladı Əlinin fəzilət və mənqəbələrini güya öz aləmlərində aşağılamaqdan ibarətdir. Vaxtı ilə Əməvilərin tərəfindən atılmış böhtanlar, məsələn, Əlinin atası Əbu Talib kafir ölübdür və s. bu kimi böhtanlar indi də istər-istəməz yayılmaqdadır.
Biz Əhl-i Beyt tərəfdarlarının işi müasir dövrdə biraz da çətinləşib. Əgər Əlinin dövründə qeyd etdiyim kimi bir qılıncı götürüb o həzrətə tərəf getmək, onun çiynində dayanıb döyüşmək idisə, bu günləri Əhl-i Beyt, Əli tərəfdarlarının işi biraz da çətinləşib. Məkan da çoxalıb, say da çoxalıb. Bəlkə də bu elə Allahın məsləhətlərindən biridir ki, Əhl-i Beyt tərəfdarları daim ələnməlidir. Kim hansı cəbhədə yer alıb bilinməlidir. Ona görə də hər birimiz nitqi olan nitqi ilə, pulu olan pulu ilə, vəzifəsi olan vəzifəsi ilə hər növ kimin əlindən nə gəlirsə, gərək Əhl-i Beytə dəstək ola. Özünün hansı cəbhədə yer aldığını müəyyən edə. Heç kəs elə bilməsin ki, məscidə gəlməklə, gecə-gündüz namaz qılıb, oruç tutmaqla iş bitmiş olur. İş Əhl-i Beytə olan münasibətdir. Bunu bir mənalı olaraq, əziz möminlər, yadımızda saxlayaq ki, müsəlmanın keyfiyyəti, yəni Allah yanında olan məqamı yalnız və yalnız Əhl-i Beytə göstərdiyi münasibətlə müəyyən edilir. İnşallah axşam məclisində biz bu mövzulara müxtəlif aspektlərdən toxunacağıq. Bircə hədis bütün müsəlman mənbələrində, Səhih-i Müslimdə, Biharul Ənvarda nəql olunub bu hədis. Ey Əli, səni yalnız mömin olan sevər, sənə yalnız münafiq olan nifrət edər deyə buyurub Peyğəmbərimiz. Peyğəmbərimizin bu hədisi tərəzidir, meyardır. İstəyirsən ki, öz keyfiyyətini, Allah yanında olan dərəcəni, məqamını biləsən, Əli övladı Əliyə olan məhəbbətüvün, necə deyərlər, o şkalasına bax, dərəcəsinə bax. Bəyəm əks cəbhədə dayananlar namaz əhli deyillərdimi? Oruc əhli deyillərdimi? Kərbəlada İbn Səd lə'nətullahi aleyh iş bitəndən sonra öz qoşunu tərəfindən öldürülənlərin cənazəsinə, cənazə namazını qıldırıb bastırdı, amma Əhl-i Beytin nəşi torpaqlar üstündə qaldı. Bu rəvayət onu göstərir ki, onlar da namaz əhli idilər, oruc əhli idilər, qiblə əhli idilər. Amma nə fayda? Əhl-i Beytə olan münasibət, yəni mənfi münasibətləri onların dünyasını da əlindən aldı, axirətini də. Ona görə də bu günləri biz müsəlmanların keyfiyyəti, gördüyümüz işlər həm də ən əsası odur ki, Əhl-i Beytə olan münasibətimizlə düzgün şəkildə ölçülə bilsin. Yəni Peyğəmbərin, o cümlədən Əhl-i Beyt imamlarının müəyyən etdikləri o meyara uyğundursa, biz özümüzü mömin saya bilərik. Əks halda bizim o gecə və gündüz namaz və oruclarımızın, oxuduğumuz o Qur'an və sairənin heç bir əhəmiyyət və faydası olmayacaqdır. Əhl-i Beytin də başı bildiyiniz kimi Peyğəmbər salavatullahdan sonra müttəqilərin imamıdır. Qeyd etdiyimiz kimi İmam Əli tərəzidir, mizandır. İnsanların, müsəlmanların imanı onun vasitəsi ilə ölçülür. Kimin ona məhəbbəti nə qədərdirsə, o qədər möminliyi var. Kimin ona münasibəti nə qədər mənfidirsə, o qədər də o şəxsin nifaqı vardır. Bunu əlbəttə ki, nə Əli əleyhissalamın özü, nə də onun tərəfdarları müəyyən edibdir. Bu meyarı müəyyən edən dinin, şəriətin sahibi olan Peyğəmbər salavatullahın özüdür.
Peyğəmbər də heç bir şeyi bilirsiniz ki, ayə ilə təsbit olunubdur ki, öz başına danışmaz. Əgər o deyirsə ki, əli meyardır, əli tərəzidir, əlini ancaq iman əhli sevər, əliyə ancaq nifaq əhli nifrət edər, deməli, onun bu sözünün əsasında dayanır ilahi vəhiy, ilahi göstəriş. Ayə nə buyurur? وَمَا يَنْتِقُ عَنِ الْهَوَى إِنْ هُوَ إِلَّا وَحْيٌ إِلَّا يُوحَى İn huwa illa vahyun illa yuha. O nə danışırsa ilahi vəhiydən danışır və heç bir şeyi öz başına danışmır. Bu mənada çalışaq əhl-i beytə münasibətimizi düzəldək, möhkəmləndirək. Əhl-i beyt üçün biz nə edə bilərik? Bu çox önəmli bir məsələdir. Ən azından əhl-i beyt məclislərinə xüsusi olaraq diqqət göstərək. Nitqun var, nitqu ilə topla cəmaatı əhl-i beytin fəzilətlərindən danış. Əgər maddi imkanın var, gücün miqdarında əhl-i beytə köməklik eylə. Əlbəttə ki, onların bizim köməkliyimizə, bizim nitqimizə, nə bilim, onlar üçün təşkil elədiyimiz hər hansı bir məclisə ehtiyacları yoxdur. Qeyd elədiyimiz kimi, onlara verdiyimiz dəyər miqdarında bizim dəyərimiz var Allahın qatında, Allahın yanında. Bu mənada vacibdir ki, biz müsəlmanlar, biz əhl-i beyt tərəfdarları gərək əhl-i beytin məclislərinə xüsusi olaraq diqqət edək, onların düşmənlərinin ortalığa atdıqları şübhələrə cavab verək və çalışaq ki, onları müdafiə edək. Əli əleyhissalamın fəzilət və mənqəbələri haqqında axşam danışacağıq. Amma qeyd etdiyim kimi, bu günləri istədim cümə söhbətini məhz o həzrətin həmi genealogiyasından danışaq, yəni kimin övladı olmasından danışaq və həm də bəzi şübhələri əsaslı, tutarlı dəlillərlə rədd edək ki, o şübhələrin heç biri doğru deyil, əksinə Bəni Üməyyə tərəfindən vaxtı ilə atılmış böhtanlardan başqa bir şey deyil. Amma əfsuslar olsun ki, Bəni Üməyyənin o düşüncəsi bugün də davam edir, bugün də anti-təbliğatlar öz işlərini görməkdədir. Əziz möminlər, bildiyiniz kimi Əli əleyhissalam Əbu Talibin oğludur, Peyğəmbər əleyhissalamın əmisi oğludur. Bəni Üməyyənin ortalığa atdığı şübhələrdən biri, güya Əbu Talibin, yəni Peyğəmbərimizin əmisinin cəhənnəm əhli olması, kafir olaraq ölməsi, İslamı qəbul etməməsi. Bu haqda 4-5 rəvayət uydurublar, 5-6 nəfərdən gəlir bu rəvayət. Biz kitabımızda geniş şəkildə tədqiq eləmişik ki, bu rəvayətlərin sənədində olan bütün ravilərin hamısı yalançı, uydurmaçı adamlardır. Üstəgəl nəql olunmuş rəvayətin mətni digər mətnlərlə ziddiyyət təşkil edir. Hədis elmində 2 mühüm qayda var. Bir hədisin doğruluğunu isbat eləmək üçün həmən 2 qayda mütləq tətbiq olunmalıdır. Birinci qayda hədisin sənədidir. Yəni hədisi kimlər rəvayət edib? O elmi araşdıran sahəyə ricalşünaslıq deyirlər. Xüsusi bir elmdir. Bir sənəddə olan raviləri araşdırır ki, görsün bu adamlar öz dövrlərində nə işlə məşğul olublar, cəmaatın bunlar haqqında fikirləri nədən ibarət olub. Əgər həmən adamlar rical elmində qoyulmuş o kriteriyalara
o qaydalara cavab verirsə, düzgün ravi kimi, düzgün şəxs kimi qiymətləndirilər. Yox, əgər o ravilərdə mətainu aşara deyilir, 10 pis söz, o sözlərdən hər hansı biri tətbiq olunarsa, o ravinin üzərinə onun rəvayəti qoyular kənara. Əbu Talibin güya qeyri-müsəlman ölməsi haqqında nəql olunan rəvayətlər həmi sənəd baxımından yetərsizdir və həm də mətn baxımından yetərsizdir. Həmən rəvayətlərin bir hissəsi Bəlazurinin Ənsabul Əşraf əsərində, o cümlədən bəzi məşhur kitablarda toplanılıb ki, təxmini hamısının məzmunu bundan ibarətdir. Peyğəmbərimiz Əbu Talibin can verən zamanı gəlir başının üstünə, ona şəhadəteyni deməsini deyir, amma güya Əbu Talib, mən ata-babamın dini üzərində öləcəyəm, o dindən əl çəkməyəcəyəm deyə bir sözlər deyir. Əvvələ rəvayətin özü müxtəlif formada nəql olunub. Mətnin müxtəlifliyi göstərir ki, bu can verən adam bir formada ifadə buyurmalıdır, bir formada ifadə deməlidir. Necə olur ki, mətni rəvayət eləyənlərin hərəsi Əbu Talibin sözünü başqa formada, baxmayaraq ki, təxminən mənalar eynidir, başqa formada nəql eləyiblər. Deməli, bu onu göstərir ki, bu sözlər Əbu Talibin özünə məxsus olmayan sözlərdir. Bu, məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi, həmin hadisəni nəql eləyən şəxslərdən biri Səid ibn Müsəyyib adlı ravidir. Daha çox rəvayət Səid ibn Müsəyyibin dilindən nəql olunur. Bütün mənbələr yazırlar ki, Əbu Talib can verərkən Səid ibn Müsəyyib orada olmayıb. İndi sual çıxır ortalığa. Sən o anda Əbu Talibin yanında, evində deyildinsə, necə rəvayət nəql eləyə bilərsən ki, Peyğəmbər ona dedi ki, əmi şəhadətini de, o isə üz çevirdi. Ağlı başında olan adam, məsələn, bu məsciddə hazırda oturub məni dinləməyən bir adam necə ola bilər ki, çıxıb çöldə mənim filan söz danışdığımı demiş ola. Adama deyərlər, Əbu Talibin yanında deyilidin. Heç bəlkə həmən anda Məkkədə də deyilidin. Necə oldu ki, sən Əbu Talib ölərkən kafir öldüyünü iddia edmirsən? O cümlədən hədisin sənədində Yezid ibn Ziyad, Süfyan Əs-Səvri, Həbib ibn Əbi Sabit, Əli ibn Asim, Əhməd ibn İbrahim və s. Bu kimi ravilər yer alır. Maraqlananlar rical kitablarına baxsınlar, görəcəklər ki, həmin ravilərin, sənəddə yer alan ravilərin heç biri doğrucul deyil. Hətta İbn Həcər Əl-Əsqəlaninin əsərlərinə, ricalşünaslığa aid çox məşhur əsərləri var. Lisanul Mizan və s. Baxsalar, görəcəklər ki, bu rəvayətləri nəql edənlərin hamısı uydurmaçı rəvayətlərdir. Mən mövzunu ona görə bu istiqamətdə qurdum ki, birincisi bilək ki, Əli kimin oğludur? Əli bəziləri kimi kafir, müşrik sülbdən gəlməyibdir. Özləri o sülblərdən gəldikləri halda İmam Əlini ləkələmək, onun fəzilətlərini ayaqlar altına atmaq üçün hər növ oyundan çıxdılar, xüsusilə də Əməvilər və ən tutarlı onun fəzilətlərini güya
azaltmaq üçün dəlillərdən biri özlərinə məxsus dəlil. Əlinin valideynlərinin haqqında şübhələr yaratmaq idi. Çünki özlərinin dədələri ya müşrik ölmüşdü, yaxud da uzun illər, hətta Məkkənin fəthinə qədər Peyğəmbərə qılınc çalmışdılar. Peyğəmbəri öldürmək istəmişdilər. Genealogiya çox mühüm bir məsələdir. Tarix elmində də böyük şəxsiyyətlərin həyatı və fəaliyyəti araşdırılarkən onların hansı sülbdən və hansı bətindən gəldiyi mütləq və mütləq öyrənilməlidir. Əli əleyhissalam bu sülbdən gəlmişdi və babaları da təbii ki, Peyğəmbərin babası ilə birdir. Çünki Peyğəmbərlə əmuşağıdır. Hətta o qədər irəli getdi ki, bəziləri Peyğəmbərin belə ata-anasının qeyri-mömin, qeyri-müsəlman olduğunu belə iddia etdilər. Mənbələrə baxsanız, görərsiniz ki, bu iddiaları, bu əfsanələri kimlər ortalığa atıbdır. Dedik ki, Əbu Talib haqqında olan bu kimi rəvayətlərin sənədində olan bütün ravilər yalancı, ittiham olunmuş, rəvayətləri qeyri-məqbul olan şəxslərdir. Kifayət qədər mənbələr var. Mənim o kitabıma baxsanız, orada daha geniş, detallı şəkildə biz vermişik. Dedik, ikinci bir məsələ rəvayətin mətni məsələsidir. Bunu da qeyd etdik ki, Əbu Talibin dilindən çıxan sözlərin 5-6 formada nəqli var. Əgər demişdisə Peyğəmbərimizə ki, mən iman gətirməyəcəm, hansı sözlərlə demişdi, gərək o sözlərlə də nəql olunaydı. Deməli, o şəxsin özünün dilindən çıxmadığı üçün bu Əli əleyhissalamın əleyhinə olan insanların dillərindən çıxdığı üçün hərə özü düşündüyü formada, necə deyərlər, o rəvayəti nəql eləyiblər. Üçüncü bir mühüm məsələ də var. Bu məsələdə olan rəvayəti təsbitləmək üçün Əbu Talibin özünün dilindən nəql olunmuş şeirlər var. Bütün müsəlman müəlliflərinin tarix, hədis və s. kitablarında bu rəvayətlər öz əksini tapıb. Əbu Talibin özünün Peyğəmbərimizin şəninə yazdığı bir çox şeirlər var. Həmən şeirləri oxuyan şəxs dərhal anlayır ki, Peyğəmbər əleyhissalamın əmisi dünyadan mömin olaraq İslamı qəbul eləyərək gedibdir. Şeirlərin mən məzmunu tərcüməsindən bir-iki sətr oxuyum. Deyir ki, həqiqətən Əli və Cəfər mənim arxam və güvəndiyimdirlər. Nə qədər zaman ötüb keçsə belə, əminiz oğlunu tək buraxmayın, yəni Peyğəmbəri, ona kömək edin, and olsun Allaha, onu tək buraxmaram. Bu məzmunda şeir yazan şəxs necə kafir damğası ilə ittiham oluna bilər? Başqa bir şeirinə baxın, çox bəlağətli şeirdir, mən onu tərcüməsini qeyd eləyirəm sizə. Deyir, böyük adamlar bilsinlər ki, Məkkənin böyükləri nəzərdə tutur, Əbu Süfyangilləri. Böyük adamlar bilsinlər ki, Məhəmməd də Musa və İsa kimi Peyğəmbərdir. O da onlar kimi yolu göstərəndir. Peyğəmbərlərin hər biri Allah tərəfindən hidayət yolu tutur. Cəmaatlarını, yəni tərəfdarlarını günahlardan uzaqlaşdırır. Siz ey Məkkə müşrikləri, onu öldürməyi planlaşdırmısınız. Bu istəyiniz xam xəyaldan başqa bir şey deyildir. O bir Peyğəmbərdir. Allah dərgahından ona vəhiy nazil olur. Bunu deyən şəxs heç vaxt peşman olmaz. Əbu Talibin şeiridir bu. Bu şeir bütün
məzhəblərin əsas mənbələrində nəql olunmuş bir şeirdir ki, mən onun tərcüməsini sizə oxudum. İnsaflı olan şəxs belə şeir sahibini necə töhmətləndirə bilər? Əli əleyhissalam bu kimi şəxsiyyətin sülbündən gəlmişdi. Əbu Talibin haqqında çoxlu rəvayətlər var. Qılıncını çəkib Məkkənin Kəbə evinin ətrafına Məkkənin böyüklərini toplayıb Peyğəmbəri ölənə qədər müdafiə etməsi haqqında tarix kitablarında o qədər nəqillər var. Və bütün bunların hamısı onu göstərir ki, Əli əleyhissalam belə bir kişinin sülbündən gəlmiş şəxsiyyətdir. İkinci mühüm bir məsələ o həzrətin hansı bətindən çıxmasıdır. Bilirsiniz ki, o həzrətin anası Fatimə binti Əsəddir. İmam Əli əleyhissalamın anası da öz dövründə hələ Peyğəmbər əleyhissalam İslamı zahir etməmişdən, vəhiy nazil olmamışdan öncə Hənif dinində olan, özlərinin ata-babaları, Peyğəmbərimizin ata-babasının dini Hənif dini idi, təkallahlıq dini, Həzrət İbrahimin dini. O din üzərində yaşamış bir şəxsiyyət idi. Biz o xanımın həyatı və fəaliyyətinə baxanda görürük ki, bir neçə mühüm məsələni hələ İslam zahir olmamışdan öncə öz üzərində daşıyırdı. Qeyd etdiyimiz kimi birincisi ibadətkar olması. Elə bir mənbə yoxdur ki, o mənbələrdən gedir söhbət ki, onlar Əməvilərin təsirinə düşməyiblər. Xanım Fatimənin, yəni İmam Əlinin anası Fatimənin ibadətkar olmasını deməmiş ola. Necə ki, hələ İslam, daha doğrusu Peyğəmbər vəhiy nazil olmamışdan öncə ki, ibadət eləyirdi, Fatimə də həmən cərgədə olanlardandır. Alimlərin ittifaqən qəbul etdikləri fikir bundan ibarətdir ki, Həzrət Xədicədən sonra İslamını zahir edən ikinci xanım Fatimə binti Əsəd, yəni İmam Əlinin anasıdır. Və bu bütün mənbələrdə öz əksini göstərir. Hətta xanımın özünün dilindən nəql olunmuş bir rəvayət də var. O rəvayətdə özünün çox böyük fəzilətlərə sahib olduğunu bildirir. İmam Əlinin anasının məşhur mənbələrdə nəql olunmuş sözüdür bu. Deyir ki, Allahumma inni uminu bika və bi cəmi'i rusulikə. İlahi, mən sənə iman gətirmişəm, sənin bütün peyğəmbərlərinə iman gətirmişəm. Və bil kitabilləti ənzəltə, nazil etdiyin cəmi kitabların hamısına mən iman gətirmişəm. Və usaddiqu qavla cəddi İbrahimə xəlil, babam İbrahim xəlili təsdiqləmişəm. Əlləzi binə həzəl beyt, hansı ki o babam, o İbrahim bu evi tikib ərsəyə gətirmişdir. Allahumma bihaqqi İbrahimə, ilahi səni and verirəm İbrahimin haqqına. Əlləzi binə həzəl beyt, hansı ki bu evi tikmişdi. Həzəl vəlidi fi bətni yəssir viladətəhu aleyyə, and verirəm səni bətnimdə olan bu uşağa xatir, onun doğuşunu mənim üçün asanlaşdır. İmam Əlini dünyaya gətirən ərəfədə Həzrət Fatimənin, yəni İmam Əlinin anası Fatimə binti Əsədin elədiyi duadır bu. Mötəbər mənbələrimizdə nəql olunub. Ərəbcəsini də ona görə oxudum ki, eyni mətndən bütün kitablarda beləcə nəql olunub. Bu imana sahib olan şəxs onun haqqında necə qeyri-müsəlman ölmüşdü demək olar. Digər mühüm bir məsələ, hər kəsə yaxşı bəllidir ki, Fatimə İmam Əlini dünyaya gətirən ərəfədə Kəbə evinə yaxınlaşır və Kəbə evinin divarı aralanır.
xanım içəri daxil olur və övladı dünyaya gətirir. Həmən hadisəni xanım Fatimə böyük bir fəzilət kimi qiymətləndirib. Hətta öz dilindən nəql edilmiş bir rəvayət var. Bunun da ərəbcəsini qoy oxuyum ki, maraqlananlar istədikləri mənbədə rahat tapa bilsinlər. Təfəzzələnillahu alə nisai qabli. Allah məni məndən öncəki qadınlardan üstün etmişdir, fəzilətli etmişdir. Fəəsiyə binti Müzahim abədətəllahə fi məkanı la yəcuzu illə iztirar. Biri Asiya binti Məzahimdir. Bilirsiniz, Fironun arvadı. O yalnız zəruri hallarda ibadət edirdi. Və Məryəm ibnətu İmranə hərrəkət nəxlətə yabisətin litəkulə rutəbən. İkincisi, İmranın qızı Məryəm idi ki, xurmanı sirkələdi, Allah xurmanı onun üçün meyvəyə döndərdi. Yəni, quru xurma meyvə verməyə başladı. Və ənə dəxəltu beytəllahi və əkəltu minəs-səmərətil cənnə. Amma mən Allahın evinə daxil oldum və cənnət yeməklərindən, cənnət təamından dadmağa başladım. Fənudiyə səmmihi Aliyyən. Əlini dünyaya gətirəndə mənə belə bir nida olundu Kəbənin içərisindən ki, onun adını Əli qoy. Xanımın fəzilətinə bax. Məlum oldu da nələrə işarə eləyir. Asiya zəruri hallarda ibadət eləyirdi. Məryəm Beytül-Müqəddəsə girəndə vəhy olundu ki, çıx buradan. Bura doğuş yeri deyil. Gəldi bir quru xurma ağacının altına, Allahdan əmr olundu ki, sirkələ. Sirkələdi, quru xurmadan xurmalar töküldü, dedi. Deyir, mən isə Kəbənin divarı özü açıldı. Mən ora daxil oldum. Cənnətdən mənim üçün təam gətirildi. Mən yedim, övladı dünyaya gətirdim. Ardınca dərhal nida olundu ki, ey Fatimə, dünyaya gətirdiyin uşağın adını Əli qoy. İmam Əlinin anasının da məqamı bax bundan ibarətdir. O xanımın fəzilətinə dəlil olan amillərdən də biri, əziz möminlər, Peyğəmbərə analıq eləməsidir. Peyğəmbər salavatullaha analıq eləməsidir. Bu çox mühüm bir məsələdir. Peyğəmbərə daş vurulan anda o Peyğəmbərimizi himayə eləyib. Peyğəmbər salavatullahın 8 yaşından Fatimə binti Əsəd onu öz himayəsinə götürüb. Peyğəmbərin sözünə baxın onun haqqında. Elə belə söz deyil. Peyğəmbər görün nə buyurur İmam Əlinin anasının haqqında. Peyğəmbər salavatullaha ki, xəbər gəldi, Fatimə vəfat elədi. Peyğəmbər salavatullah ağlayır və belə buyurur. Əl-yəvmə mətət ummi. Bugün mənim anam vəfat eləmişdi. Peyğəmbər görün kimə ana deyir. İnnəhə ləqəd kana haqqan ummi. Anam qədər mənim üzərimdə onun haqqı var. Peyğəmbərin anası 6 yaşdan bilirsiniz də vəfat eləyib. Fəinnəhə, bax bu hissə çox kədərli bir yerdir. Fəinnəhə kənət tuci'u əvladəhə. Onun övladları ac qala-qala məni doyuzdururdu. Fatimənin haqqında Peyğəmbərimizin buyurduğu kəlamdır bu. Deyir, öz övladlarını ac qoyurdu, bitkə yemək var. O yeməyi mənə yedizdirirdi. Belə bir şəxsin fəzilətinə bütün aləm heyrandır. Dediyimiz kimi, əsas fəzilətlərindən biri də İmam Əlini məhz Kəbə evində dünyaya gətirməsidir. Digər bir fəziləti Peyğəmbər salavatullah onu öz paltarına büküb, öz əbasına büküb. Əbasına büktü, əvvəlcə qəbrə daxil oldu Peyğəmbərimizin özü. Uzandı Fatimənin qəbrinə, dua elədi, qəbir sıxıntısı olmasın deyə və digər məsələlər üçün. Peyğəmbər salavatullah qalxanda
dedi ki, Cibrilu əxbərənə ənnaha əhlül cənnə. Cəbrail nazil olub, buyurdu ki, ya Rasulallah, ondan narahat olmayasan, Allah xəbər verdi ki, Fatimə binti Əsəd cənnətə daxil oldu. Bu da o xanımın ən böyük fəzilətlərindən biridir. Bütün bunların hamısı onu göstərir ki, əziz möminlər, İmam Əli əleyhissalam belə bir bətindən çıxmış, belə bir sülbdən dünyaya gəlmiş, bəşəriyyət tarixinin yeganə şəxsidir. Təəssüflər olsun ki, nə qədər onun əleyhinə böhtanlar var, amma bu böhtanların heç biri ayaq tutub yeriyə bilmədi. Kifayət qədər bu və digər dəlillər onu göstərir ki, müttəqilərin imamı özü də, valideynləri də pakdan pak bir şəxsiyyət, Peyğəmbər əleyhissalamın canı Allah tərəfindən mütəhhər qılınmış bir şəxsdir. İnşallah axşamki söhbətimizdə o həzrətin mənqəbə və fəzilətlərindən bəhs edəcəyik. Uca Allahı and verək, o həzrətin özünün və övladlarının haqqına bizi dünyada onların məhəbbətindən, axirətdə isə şəfaətlərindən binəsib etməsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.